Hörmətli izləyiciləri, hal-hazırda biz şəhərin insanların çox sıx olduğu yerdəyik, Targov deyən ərazidəyik və ona yaxın ərazilərdə biz müşahidə apardıq. Demək olar ki, bütün yaşayış obyektləri, kafelər, restoranlar, masaj salonları hamısı bağlı şəkildədir və polislərin nəzarət elədiyini gördük. Şəhər sakinlərinin bir neçəsindən soruşmağa çalışdıq ki, bu onların, bu yasaq, Nazirlər Kabinetinin verdiyi bu qərar onların sosial həyatına necə təsir edir və nələr dəyişir? Saat 9-dan sonra məlum qərar verilib və müəyyən obyektlər, yaşa obyektləri, publar falan bağlanıbdır. Ümumiyyətlə, bir şəhər sakini olaraq sizə bu necə təsir edir? Təsir edir. Məsələn, bir gəncsiz əylənmək istəyirsiniz və yaxud da getmək istəyirsiniz, arasanca saat 9-dan sonra bağlıdır. Öylənmirik. 9-dan sonra əylənmirik, çıxmırıq. Bu qərara ümumi münasibətiniz necədir? Müsbətdir ya mənfi? Müsbət. Və önləmlər necə ala bilirsinizmi? Bax, şəhərdə nəqliyyatdan istifadə edirsiniz, sonra müəyyən metrolardan istifadə edirsiniz. Önləm ala bilirsinizmi? Çalışırıq eləməyə, əgər imkan varsa, təcili bir şey yoxsa imkan istifadə eləmirik. Eləmirsiniz. Təşəkkür edirəm. Siz necə, bəy? Bütün fikirlərlə razıyam mən ki, eyni dövrdə mən də keçirəm. Bacarıram ki, bütün tədbirləri görüm. Yəni, belə deyim, mən azından kəhərlər çıxanda biz öyrəşmişik ki, şəhər biraz, necə deyim, çox adam olsun, öyrəşmişik, yəni azından tüşəşmək, kalabalıqla öyrəşmişik. Amma nədənsə görünmür. Yəni, bir dənə koronavirus deyilən şeyə görə hamı bütün obyektlər bağlıdır. Nazirlər Kabineti qərar verdi ki, axşam saat 9-dan sonra bütün yaşayış obyektləri bağlansın. Ümumi olaraq, belə deyək, sizin gənc kimi həyatınıza və insan kimi həyatınıza necə təsir edir? Lap gənc olması gündəlik. Təsir edir, biraz təsir edirsiniz. Yəni, azından uşaqla görüşür, gelir kafeyə, hansısa bir yerdə çay içirir, söhbət edir. Hara gelir, hamısı bağlı. Zaman yetmir, deyək. Gelmir, belə deyək. Bəs bir şey soruşum. Bu, ümumi ictimai nəqliyyatdan istifadə edirsiniz, metroda, avtobuzda. Önləm ala bilirsinizmi? Ki, məsələn, bu virusun yayılmağından... Belə deyim, ən azından maska taxırlar, yəni qoruyan Allahdır. Yəni, maska taxmaq boş şeydir. Yəni, Allah qorumayansa maska qoruyan deyil insana. Ziyan verirdik də, bu şey sanmıyor. Təsir eləyir, belə deyən, əl-əlliyə də. Yəni, çox adam öyle təsir eləyir. Həyat, belə deyək, mənasını itirib yoxsa? Həyat mənasını itirib deyəndə indi yaşayan, yaşamayan çox itirib. Amma belə deyək, həyat yenə öz qaydasına gedir. Sən heç bilmir. Bu vaxtlar həmişə burada biraz insanlar çox olurdu. Və belə deyək, indi siz tək gəzirsiniz. Necə fikirləşirsiniz? Bu neçə vaxtda davam edəcək və yaxud da bu sıxıntı bir qədər davam edəsə nələr baş verə bilər? Nə bilim, indi onu olacaq, yəni görəcəyik onu. Yaşayırıq da yaşadırsa onu görəcəyik. Nələr olacaq, nələr bitəcək onu yaşadırsa görəcəyik. Amma bu, o qaqaş da bir yaxdı idi kimi, yəni o maska taxmaqdır, nədir, yəni o boş şeydir. Yəni o qorxusu, çoxusu deyir ki, yəni günləri ölməkdən qorxar, amma ölmək hamıya qismətdir, yəni o boş bir şeydir. Qorunmaq üçün sadəcə dua edirsiniz. Əlbəttə ki, yəni o olan bir şeydir, amma ki, o yenə boş şeydir bir şeydir. Bəs ictimai nəqliyyatdan, metrodan, buradan istifadə edirsiniz? O düşəndən sonra əlinizi yuya bilirsinizmi, spirtləyə bilirsinizmi? Belə götürəndə metrodan istifadə eləmirəm, amma istifadə edilməndə əlbəttə ki, olunur. Bax, apteklərdə bir ara bu bağlaş yoxa çıxdı, sonra spirtlər yoxa çıxdı. İndi necə, tapa bilirsinizmi? Hə, tapa bilirik. Orta tapılır, orta tapılır. Yəni, günləri mən ondan almışam, var. Spirt var, belə... Neçə yalnız yedir, qalxmışdır? Neçə yalnız? Qiymət neçə yedir, o qiymət? 59 qəpiyə. 59-60 qəpiyə? Yəni, qiymət neçə yedirsə o qiymətə də. Yəni, mən durum nə deyim ki, o eləncəkdir. Amma belə spirtdən götürəndə, qardaşdan götürəndə belə istifadə edirik. Yaxşıdır. Təşəkkür.